Sadə cümlə üzrə test tapşırıq nümunələri A variantına baxaraq biri ümumi şəxsli cümlədir. Ümumi şəxsli cümlələr adından da göründüyü kimi hər kəsə şamil olunur və atılan sözlər məsələ daha çox buna aiddir. Ac toyuq yuxusunda darı görər. Deyəcəksiniz ki, ümumi şəxslidir. Bəli, ümumi şəxsli ola bilər. Hər kəsə aid, amma mübtədası var. Ümumi şəxsli cümlələr ikinci şəxsin təki və üçüncü şəxsin cəmində olur. Burada ac toyuq yuxusunda darı görər. Nə görər? Darı görər. Abır həya olan yerdə bərəkət də olar. Nə olar? Bərəkət olar. Deməli, bu da sayılmır. 100 ölç, 1 biç. 100 nədir burada? Əlbəttə ki, saydır. Nə qədər ölç? 100 ölç. Nə qədər biç? 1. Deməli, həm ümumi şəxslidir, hər kəsə aid olur, həm də mübtədası yoxdur. Cavabımız C variantıdır. Yağışdan çıxdıq, yağmura düşdük. Burada da eyni ilə mübtədası olduğu üçün sayılmır. Yəni deyəcəyiz mübtəda hanı bərpa olunur. Biz yağışdan çıxdıq, yağmur su. Yəni mübtədası bərpa olunursa, yine bu ümumi şəxsi cümlə olmur. Araba aşandan sonra yol göstərən çox olar. Nə aşandan sonra? Araba aşandan sonra. Deməli, cavabımız C variantı oldu. Belə maraqlı videoların davamı üçün əlbəttə ki, məni izləməyi unutmayın. Hələlik.